Herkese salam, bugün size Arflimin 17. katalogundan olan son sifarişlerimi təqdim edirəm və hədiyələrimi təqdim edəcəm. Sifarişler azdır. Kişilər üçün olan dəst katalog qiyməti 17 mart 25 qəpik idi. Üçün köpü və kişi ətri çox gözəl dəst idi və sərfəli qiymətə idi. Mənim satışlarım üzərə bu kataloqda xit satış bu 2 dəsti oldu. Səhv eləmirəmsə 5-ci dəsti sifarişdir bunlar. Sonra tuşlar super endirimdi idi. Qızlar bunlar səhv eləmirəmsə 6 və 7-ci tuşlardır ki, mən sifariş götürmüşəm. Və alan xanımlar hamısı bu yeni tuşu çox təriflədilər. Çox gözəl tuşdur və 7 manat 50 qəpiydi. Katalog qiyməti superdi. Çox təriflənən tuşlardan biri oldu. Sonra bu üzdəki birişiplərin qarşısını almaq üçündür. İrinli ağırlı bir işbirlər çıxdıqda üstünə vurursunuz gecə yatdıqda və səhərə bütün vaspalitelini prosesi Azərbaycan dilində yazma düşmədi necə deyilir götürür. Yəni çox gözəl, xüsusən də yeni yetmələr üçün çox gözəl məhsuldur. Duş üçün süngər. Katalog qiyməti yadımda deyil. Üzürlü hesab edin. Videonu gecə yarı çəkirəm. Və bu səbəbdən üzürlü hesab edə bilərsiniz. Yəqin ki, mənim Divine. Bunu mən gümüş klas aksiyasından götürmüşəm. Çox gülməli qiymətə 15 manata götürmüşəm cəmi. Hər katalogun öz gümüş aksiyası olur. Gümüş klas aksiyası olur. Bu da hər kataloqda məsləhətlər məni başa düşəcək. 150 ballıq sifariş vurduqda, 2 kataloq dalbadal sifariş vuranda bir bahalı ətri, təbii ki, bu ətri şirkət özü seçir, siz 15 manata götürə bilirsiniz. Bu dəfə Paradise idi, gümüş klassa, ambarda bitdiyi üçün Divine təklif olundu və mən sevə-sevə götürdüm. Bəxtim gətirdi həqiqətən. Paradise da pis ətir deyil, çox qalıcı, gözəl ətirdir. Təbii ki, Divine daha gözəl idi. Və keçək hədiyələrimə. Hədiyələrim. Yeni il münasibəti ilə Arflame şirkəti bütün məsləhətçilərinə təbii ki, bal əsnasında kimin çox balı var idisə, servis daha çeşitli idi. Mənim 150 balım vardı cəmi və 2 çaşqa nəlbəki və pəsox qabısı hədiyə olaraq mənə gəlib. 250 bal olanlara isə bütün servis gəlmişdi və 2 mərtəbəli şirniyyat qabının da lotariyasında iştirak edirdilər. 100 ədəd şirniyyat qabı var. Və kataloqun sonunda bilinəcək kimlərə qismət olacaq onlar. Mən isə bunlar da bəs eləyirdi. Çünki Arflimin belə zərif hədiyəsi həqiqətən çox xoşuma gəldi. Videoda çox sadə görünsə də servis çinidir. Yəni çox qiymətli materialdan hazırlanıb. Mən görünüşünü göstərmək istəyərdim sizə. Qızlar çox gözəl, incə işlənib və bunlar önə çıxan bəzəklərdir. Yəni, əl vurduqda hiss olunacaq. Çox gözəldir, incədir. Və pəsox qabısı. Sözləri düzgün demirəmsə, üzürlü sayın. Çox gözəldir. Səhv eləmirəmsə, Tiflisdə istehsal olunub. Tiflisdə istehsal olunub.
təmiz çiyini materialdır. Çox gözəldir. Hədiyələr üçün təşəkkür edirəm Ariflim. Həqiqətən ikinci bir şirkət tanımıram ki, Ariflim kimi öz işçilərinə, əməkdaşlarına bu qədər diqqət ayırsın. Təbii ki, işçilərimizin çoxu xanımlardır və onları ən gözəl belə təbrik etmək olardı xanımlara aid hədiyələrlə. Bu qədər qızlar, gecəniz xeyrə qalsın deyəcəm, çünki gecə yarıdır. Hələlik belə videolar xoşunuza gəlirsə, əgər like düyməsini də basmağı unutmayaq.